Nerede kubuka bina bize çektin? Avrupa Center olmuştu, Necide Dünya Center oldu. Ters rastların. Avrupa Center olmuştu. Birinci Avrupa Center'ında ülkemiz şampiyon oldu. Sonra Dünya Center'ında şampiyon oldu. Takdirden çeviri sistemini soktu. Bildirə bilməyəcəyim qədər soktu. Təşəkkür edirəm federasiya rəhbərliyinə, öz məşqçilərimə, yığma komandanın məşqçilərinə, hamısına dəyən təşəkkür edirəm. Keçirdiyin görüşlər barədə nə deyə bilərsiniz? Keçirdiyin görüşlər barədə rəqiblərim Avropa Dünya Birləşmiş Ümumansları idi, medalistləri idi. Yəni, qrup mərhələsində çətinliyim bir Amerika birləşçisindən 3-2 oldu. Ondan sonra yarı finalda yenə həmin birləşçisi ilə qarşılaşdım. 3-0 oldu. Finalda Moldova birləşçisi ilə İvan Marko ilə qarşılaşdım. 3-1 hesabı ilə gərgin mübarizədə qalib gəldim. Gəlmiş şey idi. Çox sağ olun.